Möhtərəm müsəlman qardaşlar, ən birinci təqvalı olmağıza çağıram. Biz keçən xütbə mövzumuz sehir barədə idi. Və bu mövzu yarımçıq qaldığına görə, inşallah bu cümədə o xütbənin davamı gedir. Və nə üçün bu mövzuya toxunduq? Çünki bu mövzuya ehtiyac var. Çünki sehirbazlar olub, var və olacaq. Fəqət bunlar sayda fərqlənirlər. Məsələn, elə vaxtlar olur, vaxtları az olurlar. Elə vaxtlar olur, çox olurlar. Lakin çoxalmaqda, çoxalan vaxtları o vaxt olur ki, əgər cəmiyyətdə savadsızlıq var. Dini cəhətdən. Dini cəhətdən savadsızlıq, kasıbçılıq və bunlar hamısı təsir edir seyirbazların, falçıların, yalancıların çoxalmağına. Bəziləri qazanırlar, bəziləri başqa məllər görürlər. Yəni, bu səbəblərdən biridir, ona görə ehtiyac var bu mövzuya. Və biz keçən xütbə dedik ki, sehir ümumiyyətlə sehir etməyə küfürdür. Və həmçinin sehir barədə dedik ki, Allah subhanahu teala bizə buyurur ki, qorunun sehirbazlardan. Həmçinin onun rəsulu. Rəsul sallallahu aleyhi buyurur ki, kim baxıcının yanına getsə, onun 40 gün namazı qəbul olmaz. Həmçinin Allah-u Teala bəyan edir ki, sehir şeytanların təlimidir, yəni şeytanların məktəbi, iblisin. Və şək yoxdur ki, sehirbazlar bu cür qüvvələrlə, şeytani, cinni qüvvələrlə əlaqədədirlər. Və Allah subhanətə alə bunun küfür olması barədə buyurur ki, وَمَا كَفَرَ سُلَيْمَانَ وَلَكِنَّ الشَّيَاطِينَ كَفَرُوا يُعَلِّمُونَ النَّاسَ السِّحَرُ Bu ayədə Allah subhanətə alə bəyan edir ki, Süleyman aleyhisselam küfür etməyib. Çünki bəzilə ittiham etdilər ki, o seyirbazdır. Bütün peyğəmbərlərə demək olar ki, bu söz deyilib, seyirbaz. Və lakin bəyan etdi ki, Allah-u Teala bəs küfür edən o şeytanlardır. Çünki onlar insanlara sehir öyrədirlər. Həmçinin Allah subhanahu teala bəyan edib ki, sehirdə fayda yoxdur. Zərər var ancaq. Allah subhanahu teala həmən ayədə Bəqərə surəsinin buyurur 102-ci ayəsində həmən ayədə وَيَتَعَلَّمُونَ مَا يَدُرُّهُمْ وَلَا يَنْفَعُهُمْ Allah subhanahu teala bu ayədə buyurur ki, onlar ki, bu sehri öyrənirlər, onlar bu sehri öyrəndiklər, sehir fayda verməyəcək, ancaq zərər verəcək. Və bəyan edir ki, fayda yoxdur onda. Həmçinin Allah subhanahu teala başqa ayədə buyurur, Yunus surəsinin 77-ci ayəsində, bəs sehirbazlar necə tapacaqlar? Nə dünyada, nə də axirətdə, əsasən axirətdə. Dünyada da ola bilsin, biraz pul qazansınlar, vəziyyətlər yaxşı olsun. Allah subhanahu teala bu barədə buyurur, وَلَا يُفْلِحُ السَّاحِرُونَ Sehirbazlar heç vaxt necə tapacaqlar? Deməli, öyrəndik ki, sehirlə məşğul olmaq olmaz və həmçinin onların yanına gedmək olmaz, məhtələn qardaşlar. Və xüsusən bunu edənlər kimlərdir? Dində zəif olanlar, qadınlar. Görürsən, o sehirbazlar da reklam edirlər özlərin, televizorda, qəzetlərdə, gör ki, bu problemləri həll edir, nə bilim, ölüləri dirildir və s. Bir dənə qalıb onu yazmasın, ölüləri diriltmək. Və zəif olanlar elmdə, dində və qadınlar xüsusən görürsən, uyur elə şeylərə və gedirlər yanlarına. Və onlar da orada nağıl danışırlar onlara ümumi şeylərdən. O vaxt ki, görəndə ki, qadın bir şey olur nəsə deyir, hə, deyir, seyirbaz düzümüş.
Ona göre mühterem kardeşler, bu sehir barədə ümumiyyətlə bunun növləri var. O sehirbazların növləri. Və məsələn, o növlərdən biri sehru təfriq deyirlər ona. Yəni, ayırmaq sehri. O sehrin növləri var. O növlərindən biri ayırmaq. Və məsələn, kişidən qadını ayırmaq bir-birindən. Və ya məsələn, iki dostu ayırmaq. Məsələn, övladı atanadan ayırmaq. Və məsələn, bu bir sehirlər var. Buna deyilər, sehr-i təfriq, ayırmaq sehri. Və həmçinin sehrin növlərindən məhəbbət sehri. Və görürsən, insan ola bilsin, sehirlənir. Məsələn, birini çox istəyir həddindən artıq. Dəli divanı olur. Və ya məsələn, görürsən, məhəbbət sevgisindən, görürsən, başqalarla pis olur. Görürsən, atanasına pis olur. Və s. problemlər çıxır. Bu da sehrin növlərindəndir. Həmçinin sehrin növlərindən ona deyirlər sehr-ü təxyil. Və bu da məqsəd sehirdə əsas xüsusən, sehirbazlarda. Yəni, xəyal. Xəyallaşmaq sehri. Məsələn, bu sehirdə, xüsusən, sehirdə məqsəd odur. Əksən, sehirbazlar çoxsu insanların gözündə elə göstərir. Amma həqiqətdə elə deyil. Amma gözlərində elə göstərir, xəyala gedirlər. Xəyallaşdırır və onları elə göstərir. O, bu arada Musa Aleyhisselamın sehirbazlarla hadisəsini oxusan, Allah Subhanahu taala buyurur. Allah Subhanahu taala buyurur ki, bu barədə fa iza hibaluhum wa asiyuhum yukhayyalu ilayhi min sihrihim annaha tas'a. Taha surəsi 66-cı aya. O vaxt ki Musa aleyhisselam Firavunu getdi dəvət eləməyə, Firavun cürbəcür dəlillər gətirdi özünün haqq olmasa, lakin gördü ki hamısı da faşil oldu. Ona görə dedi ki, sən sehirbazsan, mən indi güclü sehirbazlarımı yığacam və onlar sənə qalib gələcəklər. Və bütün hamısını yığır cəmaatı, bəs Musa aleyhisselamı onun fikrinə görə rüsva eləyəcək. Və sehirbazlar da, Allah təala buyurur, sehirbazlar da ipləri götürürlər, ipləri atırlar yerə və iplər başlayır hərəkətə gəlməyə, insanlara xəyallarında gözlərinə elə gəlir ki, həqiqətən yox. Lakin sehirdə sehir belə olur. Həqiqətdə olmur. Lakin xəyal insanın gözünə elə gəlir. Ki onlar tərpənirlər. Və bu arada Allah Subhanahu taala başqa ayədə bu söhbəti davam edəndə buyurur ki: "Və vəhaynə ilə Musa." Bu vaxtı biz Musa aleyhissalama vəhy etdik. Dedi ki ona: "Ən əlqə əsak." Dedi ki ona, əlindəki asanı atkinə yerə. O Musa aleyhissalamın da asası əli belə asa deyildi. O Musa aleyhissalam asanı atanda o vaxt onun asası olur böyük bir heyvana bənziyir. Və onların o ipləri, o xəyal, insanlara xəyal etdiyi, gözlərinə gələn, o tərpənən ipləri hamısın udur. Və sehirbazlar qalırlar belə. Allah Subhanahu taala bu surənin davamında buyurur ki, bu surə Ərəf surəsidir. 115-ci ayədən ta 122-ci ayəyəcən bu hadisəni qeyd, bu hadisə qeyd olunur orada. Allah Subhanahu taala buyurur: "O vaxt ki Musa atdı, fe izə hiyə təlqafu mə yəfikun, fəvəqə al-haqq və batala mə kanu yəmlun, fəqulibu hunəlik və anqalibu sağirin və ulqiyəs səhərətü sacidin, qalu əmənə bi rabbil aləmin, Rabbi Musa və Harun." Musa aleyhisselam bu hadisəni eləyəndən sonra seyirbazlar secdə edirlər. Allah subhanahu teala iman gətirirlər o yerdə. Çünki seyirbazlar bilirlər ki, bu sehirdir. Musa seyirbazdır. Bunlar bilirlər bu sehri. Lakin Musa etdiyi şey sehirdir. Möcüzədir. Və bu məsələdən biz fayda götürürük. Çünki bəziləri, görürsən, xəta edirlər. Var sehir, var kəramət. O var möcüzə. Bu
Bunların üçünün arasında böyük fərqlər var. Və bunları edənlər də, insanlar da fərqlənir. Məsələn, sual verə bilər ki, yaxşı, onda necə biz kəramətlə, məsələn, möcüzəni demirik? Çünki möcüzəni ancaq peyğəmbərlər edir. Başqası edə bilməz, peyğəmbərdən başqa möcüzə. Lakin başqalarına demək olar kəramət ya da sehir. Lakin necə ayırmaq olar sehirlə kəraməti? Sehirlə kəraməti ayırmaq rahatdır. Baxırsan, kim edir o işi? O kəraməti və ya sehri. Əslən, mümin sehir etməz. Baxırsan, əgər bu övliyadırsa, vəlidirsə, Allahın vəlisi, vəli olmaq üçün də böyük bir şərt lazım deyil orada. Allahın vəlisi kimdir? Kim ona iman gətirər, necə Allah-u Teala Quranda buyurur. Və təqva sahib olar. Vəli odur. Hər adam bu sifətə çata bilər müsəlmanlar, möminlər. Lakin iman və təqva ona çatmaq lazımdır. Orada vəli olmaq üçün böyük bir şey yoxdur. Məsələn, 40 il nəsə ibadət eləməlisən, nəsə eləməlisən, hardısa olmalısan. Hələ şey yoxdur. Baxırsan o adama, kim bu nedir? Əslən, sehir edən mömin olmaz. Və bu cür insan fərqləndirə bilər kəramətlə övliyanı, kəramətlə sehirbazı, övliyanla sehirbazı. Və övliyalar var. Kəramət var. Lakin bəziləri başa düşməyiblər bu məsələni. Bəzilə başa düşmürlər bu məsələni, deyiblər ki, gör ki, bəzilə deyir, kəramət yoxdur. Yox, kəramət var. Lakin onlar deyən kəramət yoxdur. Və məsələn, bəzilə kəraməti elə yüksəldiblər ki, hətta möcüzəni keçiblər. Məsələn, filan kəs belə elədi. Heç Rasul salsa hələ eləməyib. Ya, elə şeylər danışırlar bəzi nağıllar, minbir gecənin nağılları. Rasul salsın eləməyib belə şey. Yəni, kəramət var, övliyə də var, lakin həddi var kəramətin. O gəlir möcüzəyə həddinə çata bilməz kəramət. Kəramət, vəli odur ki, o insan Allaha daha yaxın insan olsun, duası tez qəbul olsun. Allah onu kömək eləsin bəzi işlərində. Fəqət və yoxsa o cürbəcür şeylənməyir, harası uçmaq və ya şey o kəramət deyil. Kəramətdən deyil o. Deməli, bu cürdür. Sehir, sehirbazla övliyanın kəraməti bu cür ayırmaq lazımdır. Həmsinin möcüzəni. Möcüzə biz dedik, ancaq peyğəmbərlərdə olur. Başqası möcüzə elinməz. Deməli, sehir insanların gözünə elə gəlir. Həqiqətdə olmur. Sonra Allah subhanahu teala qeyd edilir ki, sehirbazlar səcdə elədilər. Nə üçün bildilər ki, bu sehir deyil, bu həqiqətən Musa düzmüş, peyğəmbərdir. Gör, necə iman gətirdilər orada ki, hətta Firon hədələdi onları. Dedi, sizin əllərinizi, qollarınızı, əllərinizi, ayaqlarınızı kəsəcəm, sizi öldürəcəm. Dedi ki, nə isən elə, biz Musanın Rəbbinə iman gətirdik. Musanın Rəbbinə ehtiqatlarında da düz oldular. Dedilər, biz Musanın Rəbbinə iman gətirdik. Musaya yox. Sonra Allah subhanahu teala ümumiyyətlə bu hadisəni belə qutarır ki, onlar iman əhli oldular. Deməli, bu sehrin də növlərindən biridir. Həmsinin sehrin növlərindən düzdür növləri çoxdur. Məsələn, dəlli sehri, məcnun olmaq. Görürsən, insan heç nədən xəstələndi. Və ya, məsələn, ümumən xəstəlik, daimən baş ağrısı və s. Və ya, məsələn, tək olmaq istəmək daima və s. Bunların növləri çoxdur. Lakin bir dənə şey bilmək lazımdır ki, möhtərəm qardaşlar, bu demək deyir ki, nə oldu, bu saat sən deyilən ki, seyir olun mənə və ya cin var. Yox, hələ də insan ümumiyyətlə xəstələndə həkimə getməlidir. Bu nə vaxt olur? O vaxt ki, artıq görsən, hər şey acizdir. Onda dinə müraciət edirsən, Allah subhanət hələyə, Qurana. Əgər Quranda müəyyən şeylər var, oxuyanda əgər hiss etsən, bilginən ki, onda odur.
Yaxşı, bu əlacı nədir, əgər insan birdən sehirlənsə? Və əlacı, möhtərəm qardaşlar, yoxdur, Qur'an-ı Kerim. Allah subhanahu teala Qur'anı nazil edib, müminlər üçün şəfa. Lakin ən birinci, əgər kim istəyir əlac, Qur'an ona fayda versin. Birinci gələk özü iman əhli olan, namaz qılan olan. Namaz qılmayana Qur'an təsir etməyəcək. Şəfa verməz. Çünki Allah teala deyir, buyurur, biz Qur'anı nazil edirik müminlər üçün şəfa. Namaz qılmayan mümin deyil. Müsəlman da desək. Deməli, əlaclarından biri Qur'an-ı Kerim. Sonra zikirlər, sehrin əlaclarından. Zikir etmək, səhər, axşam. Müəyyən zikirlər var. Həmsinin əlaclarından Fatihə surəsi. Fatihə surəsi oxumaq, o sehirlənən insana. Və ya məsələn, Bəqərə surəsinin əvvəl 5 ayəsini, Ayət-əl kürsünü, axır Bəqərə surəsinin 2 ayəsini və həmçinin İxlas surəsi, Fələq-Nas surəsi. Bunlar hamısı sehrin əlacındandır. Lakin xüsusən də 7 ayə Quranda. Quranda 7 ayə var, xüsusən sehrin əlacı üçün. Bu ayələrin İkisi Yunus surəsindədir, Yunus. 81-ci və 82-ci ayələr ikisi və Ərafdadır. Üçü gələk ki, Əraf 118, 119, 120, 121 və biri də Tahə surəsində 69-cu ayə. Bunlar sehir ayələrdir. Bunlar oxunur. Və ümumən möhtərəm qardaşlar, həmçinin dastamazda olmaq, cəmaat namazında iştirak eləmək. Bunlar hamısı sehirdən qoruyan şeylərdir insanı, əlacıdır, malicəsidir. Lakin sehir tapılanda nə etmək lazımdır? Sehir tapılanda əslən gəlir birinci onu açasan. Onu elə ki, açdın, artıq o zəifləyir. Və onu açıb, yandırırsan gəlir. O yandırılır. Bu bastırmaq da olar. Lakin yaxşı da yandırasan. Və həmçinin möhtərəm qardaşlar, ümumiyyətlə bu məsələdə də olanda da elə bilməyin ki, bir dənə sehir var. Yox, həmçinin göz var. Çünki biz dedik ki, göz də var. O da var. Rasul Salasın buyurur ki, göz haqdır. Göz dəymək. Ola bilsin, insanda sehir olmasın. Göz dəysin. Və göz var. Və insan özü hiss edə bilməz, gözü dəyər. Hətta öz övladına. Ona görə həmişə bir şey baxanda gəlin maşallah deyəsən. Maşallah, tabarakallah. Lab öz övladı da tərifləyəndə. Çünki insan özü hiss edə bilməz, gözü dəyər. Lab başqasına da baxanda malına, övladına. Və gözün də əlacı. Rasul sallallahu necə Əbu Said'in Xudri rivayətində gəlir. Rasul sallallahu həmişə gözdən qorunmaq üçün Allah'a sığınardı. Yerdə auzu billahi minə şeytanir racim. Lakin o vaxt ki, Fələqlə Nas surəsi nazil oldu, başqalarını tərk elədi. Bir dənə onu oxuyurdu o vaxt. Bu hədis səhihdir, özü də Tirmizi və İbn Macə rivayət edib və Şeyx Albani rahimehullah səhih sayır bu hədisi. Deməli, Fələqlə Nas. Həmçinin möhtərəm qardaşlar, həmçinin gözləyən insana da dua oxumaq olar. Xüsusən, əgər hara sağlayırsa, o yeri qoyub, əlevi duanı oxumaq və ya Qurandan ayələri sonra üfürmək. Bu cür onun əlacıdır həmçinin. Və ümumən bu qıssa məlumat sehir barədə. Və bilmək lazımdır ki, o sehirbazlar çoxsu yalancıdır. Və laf düz də olsa, gedmək olmaz olan yana. Amma qaldı ki, o baxıcılar, nə bilim, kimsə taliyyəni danışır. Əslən, onu ya, o heç söhbəti yoxdur ondan. Qeybi Allah Taala'dan başqa heç kəs bilmir. Ona görə hələ adamların yanına gedmək olmaz. Onlar fəqət dünyaya görə istifadə eləmək üçün, cəmaatın dini cəhətdən savadsız olmağına görə istifadə edirlər və pul qazanırlar. Və gərək belə şeylərdən özünü qoruyasan,
Arxayın olma ki, sən namaz qılırsan, mənə heç nə olmaz. Yox. Namaz qılana da deyə bilər. Namaz qılana da deyə bilər. Sehir deyə bilər, göz deyə bilər. Daima Allahla olmaq, Allah zikr etmək, ibadətdə olmaq. Bu cür şeylər inşallah Allah subhanahu taala qoruyacaq. Lakin ola bilsin insan xəstələnsin. Lakin Allah subhanahu taala ola bilsin onu o cür imtihana çəksin. Hələ insanlar da gəlir səbirliyə. Səbirliyə. Və səbir də əlaclardan biridir. Və sonra möhtərəm qardaşlar, bu məsələdən sonra bir məsələyə toxunmaq istəyirəm. Düzü, bu məsələ əslən toxunmaq istəmirik. İndiyəcən toxunmamışam. Lakin görürəm, ehtiyac var. O da görürsən, bəziləri qazetlərdə başları çıxmayan dindən, ibadətdən uzaq olan, qıla ibadət eləyənlər, hansısa maraqları qulluq eləyənlər götürüb bəzi qəzetlərdə boş-boş şey yazırlar. Və hərdən bizim məscidin adı çəkilir. Şəkili də qoyulur. O, bu məsələ əslən toxunmaq istəyirəm ki, əslən o adam görsənir ki, bu adam əslən dindən başı çıxmır. Oturub Quran oxumağı öyrənsin o adam, dini yaxşı öyrənsin, başı çıxmır. Bu başı çıxmayan şey gəlir girməyən. Ya başı çıxmayan şey adam bir məsələ girsə özün güldürür. Və cürbəcə şeylər yazırlar. Gör ki, bu məclisə gələnlər vahabilərdir. Bu vahabi sözünə toxunmaq istəmirəm. Bəlkə də haradasa var. Amma eşitsinlər, münafiqlər ki, bu məsciddə yoxdur inşallah. Nə deyiblər, hamısı yalandır. Kimdir o? Deyiblər ki, gör ki, saqqal saxlayan. Xəbərimiz yoxdur, sən də Nizami Gəncə Vahabiymiş. Beş maata aç bir bax ora. Saqqal saxlama vahabilik deyil. Şalvarı qısa yemək vahabilik deyil. Bu əhl-i sünnə kitablarında yazılıb. Rasul sallallahu aleyhi ve sellem deyil. İnanmırsan aç bax. Və bir şeydən insan təəccüblənir. Hansısa qanunla 100% kim tabi olsa 100% qanunla. O adamı tərif edirəm. Məsələn, dövlətin qayda qanunu. Qanunla gedən insan həmişə təriflənib. Və ya başqa qanun. Onlar təriflənib həmişə. İnsan da şəriətin qanununa tabi olmaq istəyir 100%. Neysə ona ey biliksən. İstihza eləyən. Rasul sallallahu aleyhi ve sellem istihza eləyir. Saqqal saxlamaq. Vahabilikdir. Dindədir. Rasul sallallahu aleyhi ve sellem buyurur. Uzadın saqqallarınızı və gödəltin bığlarınızı. Seçinin müşriklərdən. Kim saxlayır? Saxlasın. Kim saxlamır? Saxlamasın. Öz işidir. Amma durub demək ki, belə, tez kömək eləyin. Nə bilim nə? Danış fahişə xanalardan. Əgər millətin canını yanarsan. Danış başqa. Cavanları pozan yerlərdən. Amma məclisə toxunmaq, tirəlik salmaq, bunu ancaq edən millətin, dinimizin düşmənidir. Bu məclisdəli şeylər yoxdur. Bu məclis, əlhamdülillah bu məclisdə gələnlər də dövlətin, millətin, dinini sevən insanlardır. Və lazım olsa da onun müdafiəsində diyanan hazır olan insanlardır. Amma münafiqlər, böhtən atanlar Allah subhanahu taala tapşırır. Allah subhanahu taala onun cəzasını versin inşallah. Bu məsciddə heç elə yoxdur. Bu məscid Qafqaz müsəlman ruhani idarəsinə tabe olan məscidlərdən biridir. Qutardı. Burada heç nə yoxdur, nə bir zid bir şey. Zid bir şey və biz onun əleyhinəyik. Və
Bəs milləti parçalamaq. Millət parçaladılar. Milləti bölmək olmaz. Bu oyuncaq deyil. Allah subhanahu teala həmçinin hidayət versin o cür insanlara. Və həmçinin xütbənin axırında Allah subhanahu teala'dan istəyir, Allah subhanahu teala millətimizə hidayət versin. Allah subhanahu teala o qardaşlar ki, xeyir işlər görürlər, qardaşlardan biri bu məscidin səs məsələsini artıq problemin həll etdi. Allah razı olsun ondan. Allah onun malına bərəkət versin. Allah subhanahu teala o yerlərdə ki, müsəlmanlar əziyyət çəkir, Allah subhanahu teala kömək eləsin onlara. Allah subhanahu teala o qardaşlar ki, cüməyə gəlirlər, Allah subhanahu teala xətadan, bəladan qorusun. Allah subhanahu teala kimi xəstəsi var, Allah subhanahu teala şəfa versin onlara. وأقول هذا وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب أستغفروه إنه هو الغفور الرحيم